Mən üzr istəyirəm səndən. Mən sənin xətirin çox istəyirəm. Mən səndən üzr istəyirəm. Xətirin çox. Qarşılıqlıdır. Yəni mən yenə deyirəm, burada heç kimə mübahisə aparmaq istəmərəm heç vaxt. Qəşəng. Mehriban olsaq daha yaxşı olar. Xoşuma gəlir bu. Düzgün oynamaq lazımdır. Əlbəttə Zuhar müəllim. Bu bir də Zuhar bir-birimizi tanışaq burada. Yəni başqa söhbətlərə əl atmayaq. Mən qorxmaz da çıxartmayacaqdım burdan heç kim. Bunlar prosto öz-özündən qıcıqlandırır. Nəysə, çıxartdın, bitdi.